kalardım. Dağlar mene gel gel dese ürekten, gel öyle bu yerlerde kalardım. Təbiyyətlə sevincimi, dərdimi, böl belə bu yerlərdə qalardım. Nəfəsimdə yaşadardım ətrini, əzizlərdim çiçəklərin xətrini, ömrün günün qiymətini, qədrini bil belə bu yerlərdə qalardım. Nə gözəldir bu dağların lalası, mən getsəm də könlüm burada qalası, sevsə məni bir zalımın balası, öl belə bu yerlərdə qalardım.